Sürətli kimya kursumuza daxil olan əlavə dərslərdən birinə xoş gəldiniz. Bugün əlavə dərsimizdə sizinlə birlikdə məhdudlaşdırıcı reagent anlayışı ilə tanış olacağıq. Məhdudlaşdırıcı reagent anlayışı test bankında və bunkerlərdə verilən bir çox məsələdə tətbiq olunsa da, orta məktəb dərsliklərində elə də çox yer verilən bir anlayış deyil. Və təbii ki, şagirdlər bu anlayışı bilmədən qarşılaşdıqları məsələlərin düzgün həllini anlamırlar. Və bu problemi həll etmək üçün məhdudlaşdırıcı reagent anlayışını sendviç misalı üzərində və real bir məsələ üzərində izah etməyə çalışacağam. İlk öncə anlamaq lazımdır ki, məhdudlaşdırıcı reagent anlayışı hansı tip məsələlərin həllində bizə lazımdır. Burada bir məsələ verilmişdir. 4 qram kalsium üzərinə 4 qram kükürd əlavə edilmiş və qızdırılmışdır. Bu reaksiya üçün hansı mülahizə doğrudur? Belə bir məsələdə, əgər reagentlərin hər ikisi verilmişdirsə, bu zaman məhdudlaşdırıcı reagent anlayışından bir xəbər olsanız, məsələnin həlli sizin üçün problem olaraq qalır. Məhdudlaşdırıcı reagent ifadəsinin içərisində reagent işləndiyi üçün hər ehtimala qarşı reagent anlayışına da toxunmaq istərdim. Biz kimyada reaksiyaya daxil olan maddələrin hamısını birlikdə reagentlər, reaksiyadan alınan maddələrin hamısını isə məhsullar adlandırırıq. Yəni, kimyəvi reaksiyanı göstərən oxun sol tərəfindəki bütün maddələr həmin reaksiyanın reagentlərini, oxun sağ tərəfindəki bütün maddələr isə həmin reaksiyanın məhsullarını əmələ gətirir. Bəs məhdudlaşdırıcı reagent nədir? Və necə ola bilir ki, reaksiyada reagentlərdən biri məhdudlaşdırıcı reagent adını alır? Bunu izah etmək üçün çox məşhur bir metod olan sendviç metodu və ya sendviç üsulundan istifadə etmək istərdim. Sendviç metodunu izah etmək üçün bir onlayn proqramdan istifadə edəcəyəm. Həmin proqramı sizlər də tapıb öz kompüterinizdə əyani şəkildə şagirdlərə sendviç üsulunu nümayiş etdirə bilərsiniz. Sendviç üsulunu başa düşmək üçün ilk öncə sendviçin nə olduğunu bilməliyik. Sendviç bir fast food deyə bilərik növüdür və sendviç hazırlamaq üçün sizə bir dilim pendir və 2 dilim çörək lazımdır. Təbii ki, başqa ətli sendviçlər də var. Burada gördüyünüz kimi onun içərisində ət də qoyulur və biz ilk öncə sadə sendviç növündən başlayıb prosesi anlamağa çalışaq. Yuxarıdan da gördüyünüz kimi minimum bir sendviç hazırlamaq üçün sizə 2 dilim çörək və 1 dilim pendir lazımdır. Burada mənim 2 ekranım var. Birincisi before reaction ekranıdır. Bu zaman reaksiyadan öncəki maddələri bu ekrana əlavə edirsiniz. Bir də digər bir ekran var ki, after reaction, yəni reaksiyadan sonrakı ekran. Bura isə reaksiyanın məhsulları çıxır. Mən reagentlərin sayını idarə edə bilirəm, lakin məhsulları idarə etmək olmur. Təsəvvür edək ki, bizim mətbəximizdə bir dilim çörək və bir dilim pendir var. Gördüyünüz kimi, sendviç sahəsi boşdur. Niyə? Çünki sendviç hazırlamaq üçün bir dilim pendirə qarşılıq 2 dilim çörək tələb olunur. Və deməli, mən bir sendviç hazırlaya bilmədiyim üçün mənim götürdüyüm çörək və pendir reaksiyanın qalığı olaraq çıxış edir və mən əsas məhsulu hazırlaya bilmirəm. Əgər çörək dilimlərinin sayını 1-dən 2-yə artırsam, bu zaman bütün reagentlər prosesi sərf olunur və mənə lazım olan sendviçi almış oluram. Və mən çörək dilimlərinin növbəti artımlarında yenə də sendviç hazırlaya bilmirəm və artırdığım bütün çörək dilimləri reaksiyaya qalıq reagent olaraq daxil olur. Bu niyə belədir? Çünki burada bir məhdudlaşdırıcı reagentim var. İndi bu reaksiyada məhdudlaşdırıcı reagent pendirdir. Yəni onun sayının az olması digər reagentin, yəni çörək dilimlərinin sayının nə qədər olmasına baxmayaraq reaksiyanın başa çatmasına imkan vermir. Prosesi geriyə qaytaraq və pendir dilimlərini artıraq. Pendir dilimlərini artırdığım zaman yenə də fikir verirsiniz, sendviç hazırlamaq mümkün deyil. Bu zaman isə məhdudlaşdırıcı reagent rolunu çörək dilimləri oynayır, yəni onların sayındakı azlıq bizə lazım olan əsas məhsulun əmələ gəlməsinə mane olur. Məhdudlaşdırıcı reagent anlayışı odur ki,
Reaksiyada hər hansı bir reagentin miqdarının az olması ümumi məhsulun əmələ gəlməsinə maneçilik törədir. Yəni, biz bu reaksiyada 2 ədəd sendviç almaq istəyiriksə, çörək dilimlərinin sayını 2 ədəd, pendir dilimlərinin sayını isə 1 ədəd artırmalıyıq. Bu artımı bizə reaksiyanın əmsalları göstərir. Gördüyünüz kimi, 2 çörək dilimi, üstəgəl 1 pendir dilimi. Real molekullar üzərində prosesə baxdığımız zaman, məsələn, su molekulunun alınmasını görürsünüz burada. Hidrogen, oksigenlə reaksiyaya girir və suyu əmələ gətirir. Əmsallardan gördüyünüz kimi sendviç misalına çox oxşardır. 2 hidrogen, 1 oksigenlə reaksiyaya girir və 2 molekul su əmələ gətirir. Biz yenə də öncə etdiyimiz kimi hidrogen molekullarının sayını 2, oksigen molekullarının sayını isə 1 verdiyimiz zaman su molekulu sintez etmək mümkündür. Fikir verdinizsə, əmsallara uyğun olaraq 2 molekul hidrogen, 1 molekul oksigenlə reaksiyaya daxil oldu və nəticədə 2 molekul su əmələ gəldi. Əgər mən bu reaksiya üçün hidrogeni 2 yox 1 götürsəydim, məhsulu almaq mümkün olmazdı. Çünki məhdudlaşdırıcı reagent qismində çıxış edən hidrogen reaksiyanın tam başa çatmasına imkan vermir. Və mən hidrogenin sayını artırdığım zaman, bu zamanda məhdudlaşdırıcı reagent oksigen olur və bütün hidrogenlərin prosesə sərf olunmasına imkan vermir. Baxın, mənim 5 molekul hidrogenim vardı. 5 molekul hidrogen yalnız 3 molekul suyun əmələ gəlməsinə kifayət etdi və buna özləri 2 molekullarını sərf etdilər. Yerdə qalan 3 molekul isə gördüyünüz kimi qalıq halında sistemdə qaldı. Və mən əgər oksigen molekullarının sayını 1 vahidə artırsam, bu zaman 4 su molekulu sintez edə bilirəm. Və bir hidrogen molekulunun qalıq olaraq qaldığını görə bilirsiniz. İndi sual belədir ki, bu şəraitdə bu hidrogenin qalıq olaraq qalmasının səbəbi hansı maddədir? Təbii ki, oksigendir. Və burada məhdudlaşdırıcı reagent hansıdır? Hidrogen mi yoxsa oksigen mi? Təbii ki, oksigen. Çünki hidrogenin miqdarı artıqdır. O reaksiyanın baş verməsinə mane olmur. Lakin hidrogenin miqdarı dediyimiz kimi artıqdır, o reaksiyanın başa çatmasına mane olmur. Lakin oksigenin miqdarı azdır və o bu reaksiyada məhdudlaşdırıcı reagent rolunu oynayır. Əgər reaksiyamızda 3 reagent iştirak edirsə və ya reaksiya biraz daha mürəkkəbdirsə, əmsallar dəyişirsə, fərqlidirsə, bu zaman artıq əmsallara çox ciddi fikir vermək lazımdır. Məsələn, tənlikdən göründüyü kimi 2 ədəd amoniakın sintezi üçün bizə 1 molekul azot və 3 molekul hidrogen lazımdır. Gəlin yoxlayaq. Azot molekullarının sayını 1, hidrogen molekullarının sayını 3-ə çatdırdığım zaman gördüyünüz kimi 2 molekul amoniakı sintez etmək mümkündür. Əgər mənim əlimdə çoxlu miqdarda hidrogen varsa, onların hamısını sistemə əlavə etsəm də amoniak molekullarının sayı artmır. Niyə? Çünki burada azot molekulu məhdudlaşdırıcı reagent rolunu oynayır və onun bitməsi reaksiyanın başa çatması mənasını verir. Və mənim əlavə etdiyim 8 molekul hidrogendən 5 molekulu heç bir dəyişikliyə uğramadan qalıq şəkilində sistemdə qalır. Bunları dərk etdikdən sonra biz öz məsələmizin üzərinə qayıdıb məhdudlaşdırıcı reagent anlayışından istifadə etməklə onu izah edə bilərik. Məsələ üzərində tətbiq edək. İlk öncə baş verən reaksiyanın tənliyini yazaq və verilən miqdarları tənliyi üzərində yerləşdirək. Məsələdə yazıldığı kimi 4 qram kalsium, gördüyünüz kimi kalsium üzərinə yazmışam, 4 qram kükürd ilə reaksiyaya girməlidir. Lakin mən kükürdün miqdarını y yazıram. Niyə? Çünki mən burada kalsiumun yoxsa kükürdün məhdudlaşdırıcı reagent olduğunu bilmirəm. Və burada siz əgər mol anlayışından bir xəbərsinizsə, ki adətən bu məsələlər sizə veriləndə siz mol anlayışını keçməmiş olursunuz, mol anlayışından bir xəbərsinizsə, bu zaman sadəcə reagentlərdən birinə görə digərini hesablayıb onun çatıb çatmadığını müəyyənləşdirə bilərsiniz. Necə? Tənliyin aşağı hissəsində göründüyü kimi, hər zaman 40 qram kalsium, yəni kalsiumun atom kütləsi 40-dır, 40 qram kalsium 32 qram kükürdlə reaksiyaya daxil olur və bu zaman 72 qram kalsium sulfid əmələ gəlir. Mənə həmin reaksiya üçün 4 qram kalsium verilmişdi
və təklif olunur ki, həmin 4 qram kalsium 4 qram kükürtlə reaksiyaya girməlidir. Və mən bu təkliflə razılaşıb razılaşmamağı bilmək üçün həmin Y-in qiymətini hesablamalıyam. Y-in qiymətini hesablamaq üçün 32-ni 4-ə vurub 40-a bölürəm. 32-ni 4-ə vurub 40-a böləndə 3,2 qram kükürt tapdım. Bu nə deməkdir? Bu o deməkdir ki, 4 qram kalsiumun tam şəkildə reaksiyaya daxil olub kalsium sulfid əmələ gətirməsi üçün mənə lazım olan kükürdün miqdarı 3,2 qramdır. Mənə isə kükürdün miqdarı 4 qram verilib. Deməli, kükürt burada az deyil, tam tərsinə çoxdur. Yəni, kükürt məhdudlaşdırıcı reagent ola bilməz. İki reagentim olduğu üçün burada məsələ sadədir. Əgər məhdudlaşdırıcı reagent kükürt deyilsə, onda aydın məsələdir ki, məhdudlaşdırıcı reagent kalsiumdur. Və ideal hallarda reagentlər tam şəkildə bir-birini kompensasiya etdikdə burada məhdudlaşdırıcı reagent anlayışından danışılmır. Lakin bizim məsələdə gördüyünüz kimi 4 qram kükürdün 3,2 qramı sərf olunduğu üçün bizdə məhdudlaşdırıcı reagent var və həmin məhdudlaşdırıcı reagent kalsiumdur. Ona görə də kalsium sulfidi miqdarını tapmaq üçün kükürtdən yox, kalsiumdan istifadə etməliyik. Niyə? Əgər siz kalsium sulfidi miqdarını kükürdə görə hesablamaq istəsəniz, kükürdün verilmiş 4 qramını burada yazıb hesablamanı təşkil etməli olursunuz. Lakin 4 qram kükürdün reaksiyaya girə biləcəyi kalsiumun miqdarı 4 qram deyil, ondan daha artıqdır. Bunu özünüz yoxlaya bilərsiniz. Kükürdün üzərinə 4 qram yazıb, kalsiumun üzərinə Y yazın, yəni mənim yazdığım məhsulları dəyişdirin və görəcəksiniz ki, kalsium üçün tapdığınız miqdar sizə verilən 4 qramdan daha çoxdur. Lakin sizin həmin miqdarınız yoxdur. Sizin sadəcə 4 qram kalsiumunuz var. Və gördüyünüz kimi az olan reagent burada məhdudlaşdırıcı reagent rolunda çıxış edir. Məhdudlaşdırıcı reagent məhsulun tapılması üçün həyati əhəmiyyətə sahibdir. Çünki siz reaksiyada məhsulun düzgün miqdarını yalnız məhdudlaşdırıcı reagent üzərindən hesablaya bilirsiniz. X-in hesablanma prosesini görürsünüz. X-i tapmaq üçün 4-ü 72-yə vurub 40-a bölürəm və reaksiya nəticəsində 7,2 qram kalsium sulfid tələb olunduğunu müəyyənləşdirirəm. Və mənə ümumi verilmiş 4 qram kükürtdən 3,2 qramı Y yerində reaksiyaya sərf olundu və yerdə 0,8 qram kükürt qaldı. Variantlar içərisində axtardığım zaman görürəm ki, C variantında 7,2 qram kalsium sulfid alınır ki, mən də o qədər kalsium sulfid almışam və 0,8 qram kükürt artıq qalır və mən də gördüyüm kimi mənə verilmiş 4 qram kükürtdən 3,2 qramı reaksiyaya sərf olundu, 0,8 qramı isə qalıq şəklində qaldı. Ümid edirəm ki, hazırladığımız video dərs sizin üçün faydalı olmuşdur. Bu və bundan daha artığı və bu şəkildə məzəli şəkillərdən ibarət sosial media hesablarımızı izləməyi unutmayın və həmçinin bu cür izahların əyani şəkildə şahidi olmaq istəyirsinizsə, məşğələ qruplarımıza da qatıla bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.